Polməli şirkətinin prezidenti, Azərbaycanlı iş adamı Xeyriyyə Çəmi mübariz Mənsimov ötən gün bir qrup müxalifət partiyalarının rəhbərləri ilə keçmiş səhiyyə naziri Əli İnsanovun görüşündən və birgə işbirliyi qurmasından danışdı. Azərbaycanla bağlı xəbərləri mən daha çox Meydan TV-dən izləyirəm və mənə elə gəlir ki, bir çox xəbərlərdə qərəzsiz, tərəfsiz və düzünü göstərilmir. Bu gün xəbərlərə baxanda Əli İnsanovla müxalifətin dırnaq arası zirvə görüşü barədə bir məlumat qarşıgəldim. Anla buram. Nəzabandan Əli İnsanov orada oturan müxalifət rəhbərləri ilə səmimiyyət olub və beləcə hamısını bir araya gətirib. Xeyirdimi inşallah. Bu şəkildə mübarizələrinə elan edillər eks nazirlə. Hər kəs bitdi. Əli İnsanov da yola çıxmaq qərarına gəldilər. Qətiyyə kimisə təhqir etmək fikrində deyiləm. Amma kənardan baxanda dərhal görünür ki, iqtidar gəncləşir, kən müxalifət yaşlanar. Əli İnsanov bu yaşdan sonra evdə oturub prosesləri kənardan seyr etsəydi, daha məqsədə uyğun olardı. Bəlkə elə deyil. Həbs olunana qədər bir çox insanların talelləri ilə istədiyi kimi oynayan, rüşvətdə günahlandırılan və korrupsiya əməlləri içinde üzən, iqtidarın ən güclü fiqurlarından biri, haqlı və haqsız yerə həbsdə olan insanov indi ağır topa çevrildi mi? Mən heç bir zaman rəhmətli babamın dediklərini unutmamışam. Hər zaman deyərdi ki, bir dəfə satqınlıq edən, hər dəfə səni də satar. Dəhrimin masadakı zirvə toplantısına aparanlara bir sözüm var. Nə edirsiz? Edin. Azərbaycanı parçalamayın. Bu yer azdır, o qrazdır, bu Talışdır, o biri Bakılıdır deyib qardaşı-qardaşı qırdırmayın. Undursuz cənablar, bizim bir düşmənimiz var. O da faşist ermənlərdir.